şeydi. Böyle maraqlı geldin. Sen hərfin yazılıbdı, hə, ona göre sənə geçim gələrdi. Sen ne edirsən orada? Heç. Toz basmışdı vazalar onu. Ne var idi onun için belə? Nədir? Bax sənin ondan nə işin var, hə? Mənim nənəmdən qalma bir xasiyyətim var. Yaxşı şeyi həmişə aparıb gizlər. Gülüş bura bax. Nə işiniz qalıb? Sizin nə işiniz qalıb bundan? Ver mənə görürüm. Bilmirik o, yəni bizim nədir? Sən bir xəbərim var. Həlbəttə, deyim ki, mən də bilirim. Bir bizim sirli yerimiz də ora. Gəl. Biz gözümüz nədirik və hər şeyimizdir. Səhərin gözü açılmamış. Sonra da deyirsiniz ki, allergiyamız var. Səhər səhər onlardan yəndə elə olacaq da. İş orasındadır ki, ikisinə də olmaz ha. Bax, sonra deyirlər ki, hamısını eləyən atalardır. Ne olar ki bu? Bir qırıq yer ne olacak? Heç ne olmaz. Özə bilirsən ki, səhər səhər o heç nə yemir. Səhər səhər yeyirdir. Bilirəm yeyir, piraşki yeyir. Piraşki ne olur? Bir dənə piraşki yeyim, şey yemir. Ne piraşkıdır? Kaşıqa, kaşıqa. Mən eləmişdi. Ha, yaxşı onda olar. Da, keçdim günah. Nətər olur. Nənə elədiyi piraşkını səhər səhər yeyə bilər. Ata verdiyi şokoladı səhər səhər yeyə bilməz. Ona görə ki, ac qarına yemək olmaz. Özü də elə qara şokoladı. Təsdiqlə qızım dediyimi. Deməli, nənə verdiyi şey sən qoyursan, papa verdiyi şey niyə qoymuşsun? Mənə o, yəni o çox maraqlı. Cavab ver, cavab ver. Nənənin verdiyini niyə cəzə verirsən, atanın verdiyinə niyə cəzə verirsən? Çünki anamdır. Ben kimim? Əlim. O da həyat yoldaşın. O da həyat yoldaşın. Atadır. Aslında elə odur da. Bak bunu gözləmirəm. Yəqin ki sizə də belə söhbətlər olur. Başlamışıq, sağ ol. Sabahınız xeyirli uğurlar olsun. Sən dedin, o da mənim atamdır. O sənin anandır, mən də sənin atanam. Gözəl. O sənin anandır, bu da mənim atamdır. Ay, sizə ol. Onda qızım, zəhmət olmasa o qalan şokoladı ver mənə. Yapardı. Balaca pişiyoruz da, balaca pişiyoruz. Möstanım. Səhər-səhər bir dənə geçen şəkilimizi çək. Gəlirsən kızım. Gəl o belə şokoladlı qara dişlərini göstər. Bəlkə şeylərdən çəkdirək. Yoxsa ondan çək, tuta bilməyəcəm mən. Gör, nifox düşmədi ki, heç birisi. Hamısı qəşəngdir. Maştanım. Mənəm şimdi. Sən məktəbin qutardı rəyim. Bitti. Bitti, imtihanlarını verdi. İmtihanlar necə elədin? Qiymətləndirmə oldu. İmtihanlar yaxşı. Nətər oldu? Ən çox hansından toplamışdın? Ən çox riyaziyyat informatika. Riyaziyyat informatika. Maşallah. Pazar Elmira'dan da, riyaziyyatdan 95. Hayat bilgisi. Kulağız, ne soruşaq biz? Ne bileyim? Kimin padişkası desin? Ne sual verək? Belki qonaqlarımızla bağlı nəsə yazaq? Onu soruşaq, qoy uşağını bir dərsin soruşu görürüm. Qoy yazıq bir sabahınız deyir. Gəl buraya görürüm. Niyə soruş da? Deyin, yayda hara gedəcəksiniz? Yaxşı. Gəl bura. Hara gedəcəklər? Kulağız. Deməli, informatikadan aldın nə qədər? 95. 95. 5. Ay Allah, bizim vaxtımızda 5 alırdıq, indi 95 alırlar. 95. O da 5 sayılırdı. 80-dən yuxarı. 80-dən, yəni 80-dən yuxarı 5-dim. 80-dən yuxarı 5-dim. Hə, 80-dən 4-dim.
80 uca 4'dür, artık 4'dür. Deməli informatika. Informatika 5, 95. Informatika 5. Poznanie mira 90 bal, o da 5'dir. Matematika 95, o da 5'dir. Riyaziyyat da 5'dir. Aha, rus dilində 85. O da 5 hesab edilmiş. Deməli 80'dən yuxarı hamısı 5 hesab edilmiş. 81'dən yoxsa neçədən? 80. Balları sözünüzü bilmirəm. Mənim də başım çıxmır. Deməli 81'dən yuxarı hamısı 5 hesab olunur da. 5 hesab. 100'ə qədərdir də, maksimal 100. Hə, maksimal 100. Sinifinizdə 100 toplayan var idi? Aha, var idi. Nədən? Bilmirəm. Bəs sən niyə toplanmadın? Hamısının səbəbkarı pandemiyadır. Pandemiya. Deməli 100 toplayan, amma az olar da 100 toplayanlar, hə? Nə olsun ki, mən o qədər 4 almışam, 5 də almışam, mən sinifdə oxuyanda, valla uşaqlara heç vaxt mənə elə gəlir demək lazımdır. Sən niyə 5 alıb gəlmədin mənim üstümə? Sözün dizim, mən heç vaxt 4 almamışam, ona görə də mənə heç vaxt deyilməyib ki, niyə almışam. 4 almışam, mən 4 almışam, 4 də almışam. Mən 4 birinci sinifdə ingilis deyilmən almışam. O birisindən almışam özüm. Mən ilk gündən, birinci sinifdən diliş, bu həmişə sənə deyirəm. Düzdür, qiymət vacib deyil, önəmli deyil. Əsas təhsildir, amma mən ilk gündən yalnız 5 almışam, düz 11-ci sinifə kimi, universitet daxil, magistratura daxil, ona görə də qırmızı diplomdur. Amma o vaxt bilmirəm nə idisə, qızıl medal vermədilər. Niyə? Gedək tələb eləyək. Niyə? Mənə qızıl medal. Mənim arvadımın qızıl medalını qaytarın. Hazı məktəb idi o? 166. Löhbatan da. Bakı şəhəri, Löhbatan. Löhbatanın 166 sayılı məktəbinin direktörünə xayiş edin. Faiq rəhdiyev adına 166 sayılı. Direktoriniz indiki direktordur, yoxsa o vaxt? Məncə yox, dəyişib. Dəyişib, sonra da gedək yaxşıq köhlərinin yapasından. Bəlkə aparıb evlərinə. Sənin adına yazdırıb. Amma əsas o da diplomum qırmızıdır da. O, universitetdədir. Niyə, məktəbdə də? Mənim universitetdə qırmızıdır. Hə, bilirəm. Magistraturada da qırmızıdır. Məndə də eynəm. Amma orta məktəbdə yox. Biz axı orta məktəbi... Görəsən də necə olacaq? Biz orta məktəbi necə oxuduq, gör. Şuşada yarımçıq qaldı 4-cü sinifə qədər. Sonra gəldik Tərtərdə 6-cı, 7-ci, 8-ci sinifə qədər. Sonra gəldik Bərdədə 11-ci sinifə. 3-4 məktəb dəyişmişəm mən. Əslində sənə daha çətin oldu. Əlbəttə, ona görə qiymətlərim dəyişirdi hər dəfə. Mən yadımdadır, mən aradasa 2-ci, 3-cü sinifdə oxuyurdum. Bizim sinifə Ağdamdan məcburi köçkünlər gəlmişdi. Onların nələr yaşadığını biz orada görürdük, yəni. Hə, çox çətin oldu. Çətin oldu onlara təhsil almaq. De görüm. Mən ancaq 1-ci sinifdə yeni stilindən 4 almışdım. İngiliz stilindən 4 almışdım. Bəs bu il İngiliz stilindən imtihan verdiniz, yoxsa yox? Verdim. Qiymətləndirmə oldu. Hə, ondan da 90 bal aldım. 90 İngiliz stilindən? Aha. İngiliz dilini daha yaxşı bilir. Yaxşı bilir. Başına durum. Nə yazmışsan ki, o da sənə 90 verir. Valideynlər var, gedirlər müəllimlə bunu tələb elə, onu tələb elə. Valla, hələ ki, mən bir dəfə gedib müəllimlə üzə gəlməmişəm. Pandemiya idi ona görə. Yox, doğrudan, qiymətinə görə gedən valideynlər var. Amma biz demişik ki, daha doğrusu, nə alacaqsansa, özün alacaqsan, özün almalısan o qiyməti. Aha, Azərbaycan dilindən də 95. Azərbaycan dilindən də 95, əhsən. Bax, ona görə sənə əhsən. Gəl öpü. Öz dilimizdən 5. Yayda qızımı hara aparacaqsan? Yayda qızımı aparacaq. Tamaşaçılarımıza sual verdim axı, yaydara gedəcəksiniz. Qəbələ, ondan sonra qaydacıq Bakı, bir də gedəcəyik. Şamaxı, Qəbələ, Bakı. Şamaxı, Qəbələ, Bakı. İstəmir. Amma Azərbaycan gözəldir, hər yeri gözəldir. Mən Qəbələyə daha çox istəyərdim. Qəbələyə daha çox istəyərdim, bilirəm, ürəyim. İnşallah orada gedər, Allahın köməkliyinə. İnşallah. Sən gedir Fransada, Eyfelin qabağında löhbatanı istəyən adam sənə. Sən Azərbaycana bu qədər sevgisi olan. Deməli, gedək ora. Mən Qubaya da getmək istəyərəm, Cənub bölgəmizə də getmək istəyərəm. İnşallah vaxt yetsə, vaxt çatsa, imkan olsa, inşallah hamısına gedərik. Maraqlıdır, görəsən, tamaşaçılar nə yazdılar? Çoxdan artıq neçə ildir? Neçə ildir artıq? Mən bir dənə telefona baxım, gəlirəm. Görüm, nə yazdılar? Qapı döyüldü artıq. Siz baxın, görün kimdir də, bir baxardınız da qapıya. Sən bax, aşıda getdik qapıya, gəldik, çatdıq, gəldik. Nə yazılar, Günay? İsmaillı, Salyan, Lənkəran, Türkiyə. Salyan, Salyan. Sizi sevirik, çox sağ olun. Qızım Banır, oğlum Ömər sizi çox sevir. Yayda ara gedəcəksiniz. Hamısı qəşən sözləri yazılar. Nabrana, Tovuza,
sonra Göyçaya. Mənim ən xoşlamadığım bir ifadə var. Bax mən bu istirahətə ara gəlsiz deyəndə ciddi deyirəm. Tam ciddi. Yox ürəyim. Məsələn sözümü deyim sonra sən deyirsən. Xoşlamadım. Məsələn bəzən deyirlər məsələn Kürdəmirə gəlib sonra başlar ha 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 gülməyə. Xoşum gəlmir o ifadədən. Azərbaycanın hər bir bölgəsi gözəldir. Kürdəmirin çəpər çolpasını mən Azərbaycanın heç bir bölgəsində yeməmişəm. Yəni həqiqətən də mən xoşum gəlmir. Lap onu belə zarafatiyana deyəndə də ki, güya isti ilə bağlı. Güya Dubayın istisi nədir ki? Vallahi Dubaya gedəndə adamın dil ağzından 1 metr çıxır. Nətər olur onu bəhbəhlə deyirsən. Nə olub Kürdəmirə? Vallahi düz deyirəm. Azərbaycanın hər bir bölgəsinə qurban olaram. Xoşum həqiqi deyirəm, tam səmimiyyətimlə deyirəm. Allahımıza and olsun. Mən Kürdəmirə gəl, Dubayın külliyyətinə dəyişsəm məndən pis adam yoxdur. Elə havasına görə. Mən sənə söz deyirəm. Hər şey qumun üstündə düzəlmiş bir yerdir. Qum. Bir dənə belə... Yaxşı, qapını açırsan mı? Qapını İstəndim. Qapını Hoş gəlmişsin. Biraz da söhbət edirsək coşmuştum ondan qayıdılmaq. Yox, coşmuşdum, coşmuşdum. Belə pandemiyaya görə görürsəm. Senin kesim mən bu timdi dıngılı hörümçey adam. Hoş geldin. Hoş geldin. Hoş geldin. Sazlı sözlü gəlmiş. Sazlı sözlü. Belə bəlkə buradan belə belə ifa eləyə eləyə gedək bir. Elə canlı birinci sonra keçərik. Hansı hava gəlir? Gəl, gəl. Məncə olmamışdır. Bəh, bəh, qurban olum Azərbaycana, Azərbaycan havasına. Bəh, bəh. Sən oxumalı bir şey çalaydın da. Dubiyyətdən niyə başladın ki? Ha! Deməli, dünəndən nə mübahisəmiz düşübdü? O bir cəlili havası var. İndi o köhdə də öldü, bilirəm. Ona olar 2 dəqiqə. 2 dəqiqə. O cəlili havasında deyə ha, əvvəl bunu belə köhləyirdin, ortasını dartırdın, indi bir dənə şey qoydun, şöptər. O şeiri kim yazıbdı? Yaxşı olur iki arvadın ləzzəti. Gecələr qoynunu alacaq səni. Elə kim dedin, köhnə arvadı şahmar ilan olub çalacaq səni. Bu deyir ki, elə söz ola bilməz. Deyir, vallahi. Bir video paylaşdı, orada mahnını ifa elədi. Səhv eləmirəmsə, Pərvanə Həsən. Bu Aşıq Pər məclisindəki Pərvanəni? Yox, yox, Pərvanə Həsən. O, sən qız verdin, mən də aldım evlənəndə aqaynana. Kaş səni bir daş doğaydın, onu doğandı aqaynana. Onu yazamam. Elə bir növrəsi bəllidir, nə ilə başlayıb? Xoş gəlmişsiniz, gəl. Onun üzərində düzəlişəm. Qəşək bir ifa ilə başlayaq bu səhər-səhər. Gözəl aşığımızın, ustad aşığımızın. Allah canınızı sağ eləsin. Başlayın, sonra biz də davam eləyək. Səhər-səhər əhvalımız bir düzəlsin.
Yaşa. Yaşa, yaşa, yaşa. Bu xudunun sazıdır. Bəli. Bəh, bəh, bəh. Baxan kimi bilinir. Mənim 14 yaşımda düzələnən sazı. Nə danışırsan? Xudunun sazı, Allah ona qəni-qən rəhmət eləsin. Allah qəni-qən. Allah oğluna can sağlığı versin. Oğlu sağdır mı? Salamatdır mı? Fərman bəy. Fərman bəy. Bir oğlu Arif rəhmətə getdi. Bir oğlu rəhmət getdi. Xudunun sazı kənardan baxanda bax belə də. Özü bunu özü düzəldib. Özü düzəldib. Məndə də bir dənəsi var idi. Nədən bildin ki, o xudunun sazı? Ona baxan kimi, onu mən sözlə izah edə bilmərəm. Oxşarlıq var da, bütün sazlarında görürsən. Yəni onun o sazı. 100 dənə sazı qoy, bax belə. 100 dənə belə sazı düz, mən hamısının içindən seçərəm ki, xudunun düzəltdiyi saz hansıdır. Çünki qəribə bir özəlliyi var onun sazında və səsində də. Sazın səsində də. Ölçüsündə də fərqlidir. Bax, bu hissəsinin quruluşunda. Yox, ölçü fərq ola bilməz. Çünki cürə sazda ola bilər, ana sazda ola bilər. Amma pərdələri xudunun qoyduğu pərdə deyil. Dəyişmisən. Yox, 2 dənə pərdələr sadəcə artırır. Bunu artırmısan, hə? Bu xududa bəyən görürüm. Onda bu olur. Şah pərdədir, buradır, hə? Sonra bura gəlir, buraya yoxdur. Bura yoxdur. Bunu ortada artıq qoymuşsan bura. Burada baba bir dənə. Bax bu artıq. Yəni bu illər ərzində bir dəyişiklik. Bunu niyə bu çetvert tona görə eləmisən burada? Belə şeylərə görə hə. Bunu bunsuz vurmaq olmur ki? Yox. Niyə? Özünü vuranda yarımçıq çıxır. Hə, yarım səs o istədiyin kimi ala bilmirsən. Danışırsınız, hə? İstəyirsən gedin. Hə, aldı görək nə dedi aşıq bu yerdə. Keç bacı, keç. Hə. Axşam sabah ey çeşməsən oy oy başına bilirsən mi necə canlayar dolanır bilirsən mi necə canlayar dolanır bilirsən sən Dillur bu havayı yalma yanağ ey ey gül dodağ Dillur bu havayı yalma yanağ ay ay bal dodağ Şahmar zülfüyü perişanla yar dolanır Şahmar zülfüyü perişanla yar dolanır Qəşək, gərək qonağı da çağıranda bab olasan, başa düşürsən. Özüm kök midi, mən elə bildim sizə zil olacaq. Əla gətdi. Anam, sazı mən götürdüm. Xan görmüsünüz, ey siz xan görmüsünüz. Mənim babam aşıq, atamın zil səsi olubdur, çox güclü zil səsi olub və sazda o elə pərdələrə gedib çıxırdı ki, indi mən orada başladım, ora mənim üçün zildir də, mi götürmüsünüz. Aşağı düşəndə lap ton qalxırdı, amma papam bax o tondan aşağıya qədər, o pərdələrə qədər gedə bilirdi. Səsi var idi, qəşək də səsi var idi. Həm də ki, qadın tanallığı ilə kişi tanallığı da fərqli olaraq istərsiniz. Yox, elə kişi səsi var ki, zildir. 2 dəfə qadın səsi. Demir ələm. Mürələm haralarda oxuyur, gör, gedirik. Ona bizdə aşıq qələndər var, onun da səsi, çox zil səsi var. Zilxandır da, ona zilxandır. Aşıqlarımız çoxdur. Zilxan aşıqlarımız. Güləxam, ailədə başqa kimdəsə bu istedad var? Bizim ailəmizdə yox. Bir dənə sən Allah, neçə ildir yanındadır? Bəbə, 30 ildir. Dedi də, dedi, mən bu işə qarışmıram. Yox, sən iş sazda bir not vura bilirsən. Yox, bilir, biraz bilir. Yox, bir iki, dediyim kimi, hər an öz işi var. Yəni, mən... Götür, görürüm sən Allah, nəyə var? Yox, valla, yox, yox. Bir dənəsini də... Mən sinizator ifadəsiyəm, mən saz bazarmıram. Sinizator yaxşı bilirsən, hə? Aha. Şimdi gəl oraya. Var orada piyaninamız. Piyaninamız var. Qardaş, bizim evdə hər şey var, bütün qonaqlara. Hər şey, hər cür şərait yaratmışıq biz burada. Nə lazımdır, hamısı var. Hələ bizim bir otağımız var, Zülfəxan. Orada başqa alətlərimiz də var. Sən işə salacaq, otur. Niyə qardaş, piyanina çalmaq nə vaxtdan işə düşmək olur? Aha. Nə istəyirsən? Yaxşı, mikrofonum da verərik. Bəhanələrə bax, oxuyum mu? Mikrofonum da yoxdur. Onu da gətiririk. Sən mikrofonun götürəcək səsi. Mən saxlayaram. Baş vermə səməndər yazar Düşərsən ayağa başına qurban Bu qədər baş
baş verme Semender yaza. Düşersen ayağa başına kurban yaz ben ömrüm. Başına kurban, başına kurban, başına kurban. Gemzeli gözünün yaşına kurban, yaşına Qəşəng, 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 qəşəng. Bilmirəm, sözləri düz oxudun yoxsa yox, elə deyirdim, yoxsa düzüksün. Ha, başlanğıcı nəsə belə düz gəlmədi beynimdə, Səməndər falan. Niyə ilməyə sayırdın ki? Vaxtı öldürdün. Vaxtı öldürdünüz. Xoş geldin, Elvin, xoş geldin, Afət, xoş geldiniz. Ver, ver, əzim, ver, ver, ver. Eyha, Afət ardadır, xoş adaqlar, Afət ardadır, Afət də burada. Evdə qaldı. İlk dəfə də evinizə gəlir. Balaca balamız. Siz gələndə Tuncay ilə gəlmişsiniz də. Neçə vaxtı görüşmürük, amma yenə görüşə bilmirik. Bu meçə yox idi. Yox idi, yox idi. Yox ola bilməz. Var idi, yox idi. Yok muydu? Yok muydu? Ay Günay, bunun içerisinde var. Nerede dünyaya gelmişti? Yok, ikinci defa gelende yok muydu? Birinci defa gelende yok muydu? İkinci defa ben sizi davet edeyimde artık Nətər eləyirlər, mən deyim də sizə, deyə tavamız bu. Açın, götür. Zülfiyə xanım elə dedi ki, mən heç vaxt eləməmişəm. Nətər eləməmişəm. Onu qovurub elə eləməmişəm. Zülfiyə xanım bütün günü işdə, gücdə, yəqin vaxt qovurub. Anam, bunu elə qovurursan, o qəşək yağ qovurandan sonra buna biraz yağ... O birisi verməşim, nəzərdən eləmişəm və bundan balacaq. Yox, bu ən gözəli deyil, siz nədən açın? Ümumiyyətlə, Zülfiyə xanım, biç düşlə aranız necədir? Yaxşıdır, amma indi hal-hazırda demək olar ki, 2 ildə heç nə pişirmir. 2 ildə heç nə hazırlanmırsınız. Ümumiyyətlə, mətbəxdə gəlin ağdan qarıya vurmuş. Gəlin niyə? Yox, gəlin, onlar ayrı olur. Yox, prosto evin altındadır deyən iş yerimizdə. Özlərinin yeməkləri var da, restoranları var, ay Günah. O varada Allahın verir də. Öz restoranınızdır, arendaya götürmüşsünüz, yoxsa şəxsi? Yox, şəxsi. Neçə kvadratdır? Qardaşa 500 kvadrat. Ona görə də deyir ki, ildə yemək hazırlamıram. Mən də elə biləm gəlin hazırlayım. Orada bir otağımız var bizim. Özümüz üçün düzəltmişik. Divan kresi uzat qoymuşuq. Elə bir bizim evimizdir ora. Çərdən banyoksat hər şey. Ancaq yatmağa qalxırsınız yuxarı. Ancaq, hə. Səhər yeməyindən nə vaxt ürəyiniz istəyir? Düzdür, yay vaxtı biraz zəif işləyir oralarda, bilirsiniz. Hə, otaqda axı, kapalı yerdir, hə? Hə, sentyabrdan yaxşı işləyir. Oy, maşallah. Heç o halda özündən deyən ulduzları tərpəsən altında bir qara qəpiyi yox deyək. Əslində ondan deyək ki, maşallah olsun. Maşallah olsun. Valla yaxşı eləmsən. Bəzən deyirlər, yığdım verdim sənətə, yığdım qoydum sənətə, bunun hamısı getdi sənətə. Gələcəkdə lazımdır, öyrənin də Zülfiyə xanımdan. Bu hələ biraz qızsın, hə, bu qızacaq. Elvin, bəlkə sən eşidə, başın qarışıb görəm orada uşaqları. Bir yufa elə bizim də başımız qarışsın. Baş sizə. Başım var olsun. Cennetimiz var bizim, enenemiz, adetimiz var bizim. Hayrede kemer, sözde kılıç tek keser. Düşmene tarihte edipler neler? Hayrede kemer, sözde kılıç tek keser. Düşmene tarihte edipler neler? Paşalı beyzade ve hazadeler. Şahı Beyzade ve Hazar.
bizim, en-enemiz, adetimiz var bizim. İstedatlı bir sənətçimizdir. Çox. Sənin səsinin tembiri, sənin səsin o qədər gözəl oxursan ki, balaca oğlum qulaqlarını tutmuşdur. O artıq çox dinləməkdən. Çox. Atan nə qədər qulaq. Amma Elvin doğrudan da hərdən sənə acığım tutur. Deyirəm ki, bax bu uşaq, bu oğlan, bu qardaşımız, bu dəyərli istedadımız, sənətçimiz. Uzun illərdir də səhnədəsən. Artıq 15-dən çox olar. Çox olar əlbəttə. 15-dən çox olar. Amma çox gec nələrsə yaradırsan. Çünki sənin səs imkanların ona imkan verir də. Düzdür. Başa düşürsən, sən niyə gizlənəsən? Hər cür mahnı, hər cür repertuarda sən ifa repertuar sən. O barədə ürəyim o qədər doldu ki. Ürəyim doldu danış da və mən özümü öldürürəm ki, sən danışasın. İnşallah dəqiqələrdə danışacağıq. Əsas odur ki, zar ən önəmlisi odur ki, şükür Allaha bizdə düşünürəm ki, hər şey qaydasındadır. Artıq bir bəlli dərəcədə müəyyən məsəl üçün insanlar tərəfindən sevilirik. Əlbəttə. Və bu şükür olması bir şeydir. Və həm sevilirik, həm də çəkilirik. Mən buna görə Allaha şükür eləyirəm. İnşallah ki, bundan sonra daha da yaxşı olacaq. Sevilirsən də, Günay, buyur. Mən bir söz deyim. Sən sənət baxımından danışın. Elvin, əyləş, rahat ol. Çayını iç, xanımının yanında əyləş. Mənim fikrim olar. Mən bir ailə fikrim qalmasın. Ayşan, Ayşan. Mən bir ailə kimi danışmaq istəyirəm. Elə ailənlə də seçilirsən. Bax, sənin seçimin haqqında danışmaq istəyirəm. Məncə o barədə danışmasın. Niyə? Niyə? Seçimi göz qabağındadır. Seçimi göz qarşısındadır. Niyə danışdın? Elə ailəsinə görə də seçilir Elvin. Məs bizim Afəti seçdi. Afət mənim canım ciyərimdir. Mənim ATV-də ilk münasibət qurduğum xanımdır və bu münasibətimiz uzun illərdir davam edir. Baxmayaraq ki, düzdür, başımız ailəmizə qarışıb, tez-tez görüşə bilmirik, harasa çıxa bilmirik, amma buna baxmayaraq hər zaman ürəyimiz birdir. Bayaq Zaurun söhbət edir, Yüngülvari söhbət edir, deyir ki, həqiqətən o qədər iş çox olur ki, bir özümüzə vaxt ayırıb, bir istirahətə gedə bilmirik. İnşallah ki, vaxt gələr bizim o yeni alınmış belə deyə, torpaqlarımızda da gedib istirahət eləyərik, oraları da bir görərik, gəzərik. Amma hələ ki, biz, mən belə başa düşürəm ki, biz daima bu belə deyim, tamaşaçılarımıza mütləq şəkildə lazımıq. Xidmət eləməkdən də heç vaxt yəni bezmirik, əksinə zövq alırıq hər zaman. İndi bu pandemiyada Elvin daha çox oldu evdə. Mən bilirəm ki, Afət yeni işə başlayıb, yeri gəlmişkən xeyirli olsun. Qonşu kanalda səhər vermişinə aparır. İlk nərdən də biri. Bəli, eşidən kimi mən bilirsən ki, çox sevinirəm dostlarımın uğurlarına. Sevindim, həqiqətən çox sevindim ki, yəni təbrik elədin.
Yani öz fikirlerini bildirdin, çok sağ ol. Hayırlı uğurlu olsun, devamlı olsun. İnşallah. Daha güzel zirvelerde görürüz sizi. Mənə maraqlıdır, bu pandemiyada Elvin daha çok oldu da evde. Evveler indi toy meclislerinde. Az gördük birbirimizi. Ses yazma studiyalarında olurdu. İndi uşaqlarla daha çok məşğul olur, yenə də yoxsa yüksəyin üzerindədir. Yox, əslində, məsələn, deyim ki, mən uşaqlarla, məsələn, belə deyə də, təlabatlarımla məşğul oluram. Amma oynamaq hissəsinə, deyim ki, çox səbrim çatır, yox. Oynayan zamanda nələrsə, yəni mütləq qəza gəlir. Elə bilirəm ki, o biz analara aiddir, hə, Zaur? O əyləncə hissəsinə atalar baxır. Əlbəttə. Mən belə başa düşürəm ki, mən belə başa düşürəm. Sizdə şey, səbr yoxdur. Amma bizdə səbr var. Mən məsus səbirli insanım. Saatlarla oynayalım. Bilirsən niyə? Çünki daha çox vaxtı ana ilə keçirdiyinə görə atalar müəyyən bir saat uşaqlarla vaxt keçirir. Ona görə daha səmərəli olur da uşaqlar sevinir onlarla. Bizim balaca Davud atasını görəndə, televizorda belə görəndə nələr eləyir? Allah saxlasın. O qısa vaxt ərzində olur ondan. Zülfiyyə xanım. Enerjisini ötürə bilir. Ay Zülfiyyə xanım, gəbərin. Necə oldu, necə çıxdı? Bəs, yox, başa sallan da, indi lazım olar, nə olar? Hər dəfə indi restoranda olmur ki, bir də görsən ki, gəldi. Elə bir suyun çox eləksin. Yox, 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 bu çəkəcək canına, qəşəng. Bunu çəkəcək canına, indi bunun duzunu istiyotunu da vuracaq. Hanı bizim duzunu istiyotunu? Əslində bilirdim, özüm işə vermək istəndim. Ay Allah, nətər yalan deyirək, indi özünü elə göstərəcək, hə? Bilmirəm, yox, bunu bilmirdin. Bunu bilməzsən, bu başqa şeydir. Bu mənim anamın reseptidir. Allah can sağ olun. Ay balam, duzlu istiyotu hara qoymuşuq biz, bu nədir axı belə? Harada qoymuşuq duzlu istiyotu? Duzlu istiyotu axtarıram. Nəhlə çeytən ağır. Yəqin yetişdirib arasa qoymuşuq da. Ay balam, duzlu istiyot. Aa, bilirəm mən aradadır, gözlə. Gələ, deyirəm də. Əlimin altında hər şey olmayan da istəyəm. Sən hər şey burada olanda qarma qarşıq görülür də. İndi hər şeyin öz yeri var, bax burada olur, şkafın böyründə olur. Bəni, duzunu tökəcəm bunu. Çox olacaq, ha? Yox, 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 narahat olmayın. Mən əlimin duzu var. Biz bunu pəs oxlayıb yeriyək sonra. Doğrudan. Sən sütdaşı deyirsən. Yox, yox, yox. Ha? Bizdə də yerdilər, duzu mən eləməsəm də. Yox, o sizə elə bir şeydir. Amma üstünə pəs oxdakən də laf gözəldadır. Anam, yox, indi bunun suyu çəkiləcək. Valla, hey, qəlbi. Ay, tövbə gəl, sən dediyin başqa şeydir, valla başqa şeydir. Buran haqqı yox, elə bir dur. İndi bunun xodunu alırıq. Bəh, bəh, qoxusu qəşəng gəldi. Bunu ya yiyirsən qatıqla, ya qiyməklə, ya pomidorla. Sarımsaq qatıq qiymə üstündə. Siz bir dəfə də pəs oxla yiyin. Doğrudan. Valla, çox gözəldadır. Sütlü aşı yemişəm, biz tərəfdə sütlü aşı, duzlu balıqla yiyilə, o bir başqadır, amma o bundan olmur da, o düyüdən olur. O uşaqların ən çox sevdiyi şeydir və mənim də uşaqlıqda ən çox sevdiyim bu idi. Vərməşili belə qovurub, mamam belə qovururdu, sonra yanına da sarımsaq qatıq da qovurdu. Hələ mən bunu xoşlayıram, bir az da qızarsın. Yox, elə çox yaxşı olmur. Yox, qəşəng olur onda, dadı bir başqa olur. Ümumiyyətlə, həyat yoldaşınızın necə, mətbəxtlə arası necədir? Çox gözəl yeməklər pişirir. Oradan? Valla. Mən deysəm ki, o vaxtı biz ailə quranda, çox mən heç nə bilmirdim. Məndən böyük 4 bacın olmuşdu deyə bütün yeməkləri olaraq. Yük onların üzərində çıxırdı. Bu uşaqlığından sazı götürüb qoltuğuna. Görürsünüz, mənə əl buyuruq. Git qartof gətir, git soğan gətir, belə. Get nəyisə gətir, yalnız yemək həqiqət olunur. Məncə həm də bir baş aparmamışsınız da, özünüz də maraqlanmamışsınız. Yox, amma ailə qurandan sonra belə şeylər vardı ki, yoldaşım özür gəldi. Doğrudan. Qoxusu qəşək gəldi, hə, deyirəm də, artıq hazır olduğunu hiss edəmək olur. Sizin də biraz da ona pəsox vurarsınız. Yaxşı, bu hazır olsun, şəkər tozu vuracaq. Amma mən istəyirəm ki, sizdən gözəl bir ifa edin. Özlərinə gedəndə pişirərlər belə.
Qoxusu nə gözəl gəlir. Hazırdır artıq. Çəkək qonaqlarımıza təqdim edirik. Ümumiyyətlə uşaqdan böyüyə 7-dən 70. Ay, sağ ol, əla dedin. Hər kəsin sevdiyi ləzzətli qıdam makaronları biz bugün bu növünü hazırladı. Siz də nahara hazırlaya bilərsiniz. Mən bilirəm ki, uşaqların ən çox sevdiyi nədir? Makaron yani. Bax, bu cür vermişillər. Spagetti deyilir, çox sevir. Qıdam makaronları ləzzəti ilə bütün qəlbləri fəth eləyəcək. Toyuqları. Ay, sağ ol. Qıdam makaronları olan yerdə yeməyə nə var sualına gərək yoxdur. Gördünüz, 5 dəqiqə vaxt sərf. Bəli, artıq hər evdə yeməyə qıdam var. Formasını dəyişməyib. Heç nə dəyişə bilməz. Bu mənim mamamın reseptidir. Mama, sənin başına dönməz. Əladır. Sənin başına dönüm. Uşaq vaxtı nəyi beynimizə yazıbsa, o da qalıb ev elə. Va, nə tər bişiribsə, o formada da hazırladım. Yəni ki, görürdük, bizi öyrətmirdi xüsusilə. Rusu əlinin altında görürdük. Sən bunun üzərində nə ilə sevirsən? De görüm. Qatıqla. Qatıq bir də nə ən çox sevirsən? Düz indi evdə yoxdur ondan. Keçub bir də ən çox uşaq vaxtı sevdiyin qurut. Qurut. Qatıqla qurutu biz dilavərin, heç bir uşağın bəyənmədi, amma dilavərin sevdiyi şeylər var. Sumaq, bir də qurut. O qatıqla qurutu qarışdırıb üzərinə tökürdü. Bax belə yeyirdi. Çoxdan da. Deməli bir boş qab eləmişəm də. İndi kimin ürəyi nə tər istəsən. Hərə bir qaşıq götürər, bir dad. Yaxşımıyor da. Heç vaxt. Yox, yaxşımıyor. Bunun dadı tamam başqadır da. Bu belə başqa cür olur. Sonra bizim orada dadına baxmaqdan istəyirsiniz sizə dedi şəkər tozu. Nə istəyirsiniz sizə şəkər tozu. Ona gətir pesoxla verək. Sən ona. Sonra ürəyində qalacaq. Bayaq dedi, deyə ordadır zaur. Artıq çörək qabının üstündə zaur çörək. Bilirəm, onu gətirəcəm. Qapını. Sən qapını açsın. Hə, yaxşı. Mən qapını açım. Qoy görüm kimdir hələ. Gəlirəm. Əslində... Gözümün düşməni. Yiyəcəkdim ki, cövdət gəlir. cövdət. Deməli, mamamın o serialda, o yuxu kimi serialında ən acığı gəldiyi obrazlar var da. Sən ən acığı gələn hansıdır sən Allah? O evin kişisi. 100%. O filmin qəhrəmanı həyat yoldaşı ilə bərabər, maşallah. Siz də aktrisasız. Bəli. Xoş gəlmişsiniz. Belə görüşək də, belə havadan görüşək pandemiyaya görə. Xoş gəldiniz. Niyaz bəy. Bəli. Deməli, sizin adınızı əzbərləməkdən ötürü biraz çətinliyi çəkdim. Çünki hər dəfə sizə Cövdət deyə müraciət eləmək istəyirəm. Mən öyrəncəliyəm. Könül xanım. Bəs balacaları niyə götürmədiniz? Bu nədir? Bu uşaqlar arasında yenə nədirsə biraz qızdırma falan. Dondurmadan. Allah qorusun. Tez sağalsınlar, növbəti dəfə onları da gətirərsiniz. İnşallah. Baxın görün kim gəldi. Zaur deyir sənə gözümün düşməni. Amma filmdə təbii ki. Başqa cür qəbul eləmir. Belə çox qəşəngdir. Hardan əyləşirsiniz? İstəyirsiniz oradan əyləşin. Gəlin bura. Biz uşaqlıq baxsın biraz buranı. Afət kömək eləyirsən mənə biraz səliqə salaq. Hə, vallahi. Deyir, qonaq qonağı sevməz, ev yəsəcək, amma biz elə deyil. Biz çox qonağı sevirik. Gözəl. Afət durdu, dağıtı çəkdim. Evdə də belə deyil mi? Oy, danışma, ay danışma. Dərdimi təzələmə. Danışma, bana. Niyaz, xoş gəldin. Mən bilirəm ki, çox iş görür o, əslində. Özü əlindən də hər iş gəlir. Qoy, mən də onun tərəfini saxlayım da. Bəs sizin uşaqlar anı? Deyir, bir xəstədir, danışa-danışa gələndə, dedi, xəstələniblər. Biraz naxoşlayıblar bizimkilər. Dondurma çox yiyiblər. Vay Allah. Bizimkilər deyəndə ümumiyyətlə balacanı gətirmək fikrimiz yox idi. Niyə? Çox balacadır. Balaca neçə yaşındadır? 10 aylıqdır. 10 aylıqdır, hələ. Bəs harda qoyub gəlmişsiniz onu? Qaynanam cillədir, qaynanam yanındadır. Anam baxır. Anam baxır. Ümumiyyətlə, bir qayda qanun var da, bilmirəm indi necədir, amma adətən qız övladlarına elə qızların anaları baxır. Hən könül xam, adətən belə olur da. Bəli, bizdə əli olub, əksərən əli olur. Nadir hallarda olur ki... Çox vaxt afət evdədir, anam dedirəm, çox danışmadı, ondan bir də bizdə var. Anamdır. Bizi də anadolubdur, göydən düşməmişik ki. Mən nə vaxtsa desəm qaynanam da baxır, problem yoxdur, amma daha çox işləyir. O işləyir də, qaynanam işləyir. Mamam işləyir, meyvəlidə işləyir. Ha? Ala. Ay maşallah, ay maşallah. Ona görə bizim evdən heç bəs ata? Evdə əvvəz əski yox. Ata? Bəli. Ata harada? O da mədəndə işləyir, neft mədəndə. Neft mədəndə? Neftçidir. Neftçidir. Neftçidir, maşallah. Neçə qardaş var siz, ay Niyaz? Bizi heç vaxt soruşmamışıq, heç siz yaradıcınızla heç vaxt... İki bağlı. Bir qardaşıyam, ortamda. Aha. Tək oğlanla. Mən belə başa düşdüm ki, siz çox əziyyətlə böyümüşsünüz evdə. Yəni, kasıblıqla böyümüşük də, yəni, Azərbaycanın 90% kimi, yəni. Can.
Yani aile nedir, değerler neden azı neyle gelir onu bilirik. Maşallah, maşallah. Ne kadar yükseğe kalksak da ki, mesela yukarıdan aşağı bakmak, ne bileyim, şükür Allah ki yoktur olmayacak. Bunları hiç hayal edirdin ki, bir gün ülkede hamı seni tanıyacak, hamı sana rəğbət bəsleyenler çoxalacak, nifrət edenler çoxalacak. Tabii ki obraza göre de bunlar hamısı senin şəxsiyyətini heç kəs bir o kadar doğmalarından başka kim o kadar yaxından tanır, bir de dostlarından. Ama yarattığın obrazlara göre de sevenler ve sevmeyenler. Ümumiyyətlə, bunu hayal edirdin yoksa? Hayal eləməsən mümkün değil o arzuya çatasın. Demek uşaqlıqdan hayal eləmişsin. Yox, uşaqlıqdan desem yalan olar. Mən ardasa mən hərbiçi olmaq istedim. O da tək oğul idim deyə atam narazıdır ki yox. Arada 9-cu, 10-cu sinifdə qərara aldım, müəllimlər də təkid edirlər ki, ola bilər səndən aktor olsun. O da qabiliyyət imtihanından kəsildim, amma yenə qarşıma məqsəd qoydum ki, yox, mən bunun içimdə hiss edirəm ki, məndən aktor ola bilər. İndi də hiss edirəm ki, məndən aktor ola bilər. Ona görə həmişə xəyalımda olub, yəni sizin de uşaqlıqdan sizin verilişlərə baxırdım, yəni istənilən verilişə və təsəvvür edirdim ki, nə vaxtsa mənə də çağıracaqlar. Mən qocalmışam, yəni mənim 41 yaşım var da artıq keçdim. Ümumiyyətlə televiziya verilişlərinin nəzərdə. Ya sizin neçə yaşınız var Niyaz? Mənim 33. 33. Yəni ki, o populyar olmadığı dövrlərdən söhbət gedir də, tanınmadığı dövrlərdən. Biz də uşaq vaxtı baxırdıq, indi elə tanınanlar var ki, biz onlara baxırdıq, fikirləşirdik ki, görəsən onlarla biz bir səhnədə ola bilərik, görəsən, məsələn, mən fikirləşirdim ki, məsələn, o gün mən Flora xanımla bizim efirimiz olanda, bir anlıq qayıtdım, o tanınmayan, laf o uşaq ilə, dedim, ilahi, gör biz kimdən, əfsanə ilə dayanmışıq da. O bir əfsanədir də, gör biz bunu xəyal eləyərdik ki, biz onunla yan-yana dayana bilərdik mi? Biz o, Zeynəb xanımla mən reportaj eləyəndə fikirləşirdim ki, onlar biz əfsanə baxmışıq da, əfsanələrimizdir də, biz onlara əl çatmaz baxmışıq. Dünən, məsələn, Hacı Baba Bahurova baxdım, kadrlara baxdım, 17 il bundan qabaq, deyirəm, ay Allah, gör illər necə gəlib keçir. Kızı gəlmişdi, təsəvvür eləyin, bizim o körpə gördüyümüz, evlərinə belə qonaq getmişdi yollarını zarından, ailə qurandan sonra. Arzu xanım bir daha buradan salamlayırıq, yenə bizi qonaq çağırır, dedim, inşallah pandemiya bitsin, gələrik qonaq, biraz bu qonaqlıqların sayını azaltmışıq. Amma şöylənin artıq 17 yaşa girdiyini, universitetə daxil olduğunu eşidəndə bir fərəh hissi biz də duyduq, bir balamız kimi. Atasının ruhu şad olsun. Dünən ümumiyyətlə verilişimiz haqqında da çox danışıldı. O ailəni bizim evimizdə görməkdən qürur hissi keçirdik. Necə ki, bugün sizdən, sizin evimizdə qonaq olduğundan qürur hissi keçiririk. Mən bilirəm ki, həyat yoldaşınız Könül xan da aktrisadır. İmtihan serialında çəkilib, rol alıb. Həm də eyni zamanda teatr səhnəsində də rol almışsınız. Bəli, teatrda aktrisayam. Daha çox teatr halində aktrisayam. Hansı teatrda? Bakı Uşaq və Gənclər Teatrı. Ha, orada. Eyni yerdə işləyirsiniz. Bir yerdə işləyirsiniz. Yerdə işləyirsiniz. Tanışlığınız necə baş tutdu? Bəli, orada baş tutdu. Mən teatra gələndə Könül xanım artıq işləyirdi orada. Məndə də həmişə elə olub. İlkin təəssürat mənim haqqımda biraz pis olur. Negativ olur. Hə. O da elə başladı, amma sonra düzəldi. Aha, demək birinci narazıçılığından başladı. Tamaşa var. İndi pozitiv pis deyə, korona da pozitiv çıxandı pis oldu. İndi pozitivə pis baxırlar. Kimsə sevinir, bir məndə pozitivdir. Bir dəfə biri gedib analizi verib, pozitiv sözü yaxşı sözü daxı da belə. Narahat olma, niyə məndə pozitivdir? Yəni, müsbət. Bəs mən bir balaca bir şey danışım. Evlənməmişdən qabaq belə deyim də, check-up deyirlər. Check-up elətdirdim. Dostuma zəng vurmuşam. Görün, mən gəlib SMS ki, hamısı negativ-negativ. Yazmışam ki, aymışım. Mən başdan ayağa, qardaş, xəstəymişam. Deyir, nə olur ki, qardaş? Deyirəm, burada hamısı negativ. Deyir, Allah sənə kömək olsun. Orada negativ. Elə negativ yaxşısı da. Mənim aralıqda hansı tamaşa sizi birləşdirdi? Bizdə oyun tamaşası var idi. Oyun tamaşası. Yəni onun əsasında iki nəfərli oyundu. İkiniz oynuyursunuz. Bəli, bəli, ikimiz oynuyuruz. Onun yadınızda qalıb nəsə? Çoxdan olub, amma xatırlamaq olar. Bəlkə eləyəsiniz. Xahiş edirəm. Dönündə bir neçə il bundan, neçə ildə artıq evlisiniz? 6. 6 idi, 6 il əvvələ. 6 il nədir ki? 6 yox, ondan da qabaq olub. Ondan da qabaq olub. Demək onu tanışıq. Amma istəyərdim o hissə, siz görüm nə birləşdiribsiz, orada nə varmış? Orada ailə mənşiyyət mövzundadır, yəni tamaşamız. Yadınızda heç qalmayıb ki? Yox, qalmağına qalıb, dostlar. İmproviz eləyir. Niyaz bir dənə yadında qalıbsa da. Valla, nə bilim, biraz çətindir, neçə illər bundan qabaq olub. Məncə çətin olmaz sizə, Niyaz. Valla tamaşa elə idi ki, o əvvəldə bir əhval idi, ortada bir əhval, axırda bir əhval. Davadalaş hissəsi lazımdır oranı elə. Olur. Əvvəli görürəm. Ən yaxşı, bəbə ölmürəm. Ən asanlı oradır. Ən asanlı oradır. Bəs ölmürəm ondan ötürü. Ən maraqlısı. Bəlkə başqa bir tamaşadan oynayaq. Hansından istəyirsiniz? Bəlkə qalxaq ortaya, məsələn. Siz keçin ortaya. Ortaya keçin. Çaylarınız soyuyana kimi, görürəm qaynardır çaylarınız.
Mən dünənlərim istəyirdim ki, Çingiz Əhmədovla Nahidə Orucova küsülüdürlər. Adətən deyirlər ki, küsülülər biz küsülüydük, amma səhnədə elə elərdi ki, heç kim onu bilmədi. Amma istəyirdim dünən bir obraz yaratsınlar, amma qırğın düşdü. Alınmadı. Alınmadı. Mən də ortada qara tikan kolu kimi oldum. Keç də denə. Maraqlıdır, bir ailədə iki aktör, iki aktrisə. Aha. İndi daha yaxşıdır, daha evdə məşq eləyirlər. Nəzərinizə çatdırın, biz evdə məşq eləmirik. Yani hər şey teatrda baş verir, evdə ona vaxt olmur. Çünki səhnə başqadır da. Orada tutacaq. Aha. Ay xanım, nə olub yenə? Nə çağırmısan məni, nə məsələdir? Nə olacaq? Sənin o qonağın çör çöp yığan o Misyo Jordan gör başımıza nə iş salıb. Misyo Jordan? O nə edə bilər ki? Necə yəni nə edəcək? Bizim o şahbazı tovluyub, beyninə salıb ki, Parisə getsin oyna. Necə? Misyo Jordan şahbazı Parisə aparır? Onu kim deyir? Şahbaz özü deyir. Sən nə danışırsan, ay xanım? Bir danış görüm, nə məsələdir, necə ola bilər bu? Şahbaz o gün bizim gül çöhrəyə deyib ki, gedirəm Parisə dil öyrənməyə, nəbadətlə məşğul olmağa. Gül çöhrə də ağlaya-ağlaya üstümə gəlib. Mən də anayam, axı dözə bilmirəm. Əşi, yəqin Misyo Jordan ondan zarafat eləyib, sənin bu quşbeyin qızın da ona inanıb da, analı balalı bir iki pulluq ağlınız yoxdur sizin. Sən elə hər şeyi boş bilirsən. Yaxşı, mən bu dəqiqə çağıraram, onunla üzbəüz danışaram. Sən çağır, qədər eləyirsən, onu çağır. Pişim, pişim. Yavaş-yavaş de, yaxşı. Qan olmaz ki, kişisiz. Yaxşıca danışın. Gəl belə eləyək. Tutaq ki, o şahbazı aparmaq istədim. Mən nə tör onun qabağını ala bilərəm? Bax, denə, icazə vermərəm. Minər ata, keçər arazın otayına. Ondan sonra mən onu hardan taparam? Qoy getsin, bir il oxusun, qayıtsın, toynu da eləyərik də gənə. Hı? Nə deyirsən? Yox, o höcətdirsə, mən ondan da höcədəm. Mən deyən olacaq. Qəşəng. Təşəkkür. Təşəkkür. Burada qalan. Əladır. Qəşəng. Çox sağ ol. Mənə maraqlıdır. Bax, Yuxu kimi serialında da hal-hazırda Niyaz bəy. Və indi tamaşaçılar da indi çox izləyirlər o serialı. Reytinqlər də bunu göstərir. Niyaz daha çox çəkilişlər Gəncədə baş tutur da, yoxsa? Şəmkir. Nəsə, o bölgələrimizdə olursunuz. Evdə olmayanda necə olur? Çətin olmur sizə? Uşaq, körpə bilirəm, körpəniz var, böyük qızınız var. Belə darxıram əslində, amma mənim köməyim vardı. Yenə deyirəm, qaynanam gil tərəf kömək eləyir, mama gil tərəf kömək eləyir. Yəni o qədər darxmıram. Özü üçün darxıram. Amma ümumi köməyim olur. Ən çox getdiyi müddət nə qədər olub indiyə kimi bu serial çəkilişi nəzərdə tutur? Ən çox olub. Bir ay. Elə serialda da elədi. Evdən çıxdı, getdi rayona. Onun elə idimi elədi. Heç kim elə demir, bunu yeyir. Elə otdu maşına çıxdı, getdi. Otdu maşına çıxdı, getdi. Birazdan o serial haqqında danışacağıq. Çox Niyazın orada xüsusi bir yeri var, xüsusi bir çəkisi var, görüntüsü var. Bayaq biz reklam arası söhbət edirdik, deyirəm ki, Niyaz, görsənən aktyorlar başqadır da. Yəni, kiçik epizodik bir rolu oynayan aktyorlarımız olub ki, amma görünüblər də. Yəni, hiss eləmirsən ki, bu adam o serialda var, o səhnədə var, o teatrda var. Yəni, özünü göstərə bilir, adamın qanında da var. Senari nə qədər onun üçün qısa olsa, zəif olsa, xırda bir obraz olsa da, o özünün içində o qədər qaynayır ki, özünü göstərə bilir. Məsələn, Niyazda o var da, o xarakter var. Hiss edirsən ki, onu orada hara qoysan, oradan görsənəcək ki, orada bir Niyaz var. Yəni, ona görə də Niyaza biz Cövdət gözü ilə baxırıq. Mən əminəm, çölə çıxanda da elədi. Söz filan atmırlar ki, ay Cövdət filan. Söz atan da var, barmaqla göstərən də var. Yaxınlaşıb, təşəkkür edirəm. Yaxşı mənada göstərirlər. Yəni, əsas məsələ odur ki, adamı yaxşı mənada barmaqla göstərsinlər. Zülfiyyə xanım, bir saz havası gəlsin mi sabah-sabah? Şəkər tozu qatdı, o səsi görə bilmədim. Yemədiniz, ziyafət, niyə yemirsiniz? Yedim, gözünüm oxunur. Əşi, nə olsun ki, yiyin? Yeri kamera çəkib. Elə maraqlı ondadır. Amma da, soyutdunuz, Amma da oradan da. Könül xanım, gəl sizə də çəkin, biraz dadına baxın. Duymasınız da belə də yaxşıdır. Belə də qəşəng olur. Valla. Bir balacı yeməyi bərəkətli oldu bu qida makaronları. Canlı nətər eləsin. Canlı bir şey deyir eləyək, sonra keçərik reklama. Yoxşu. Çünki qısa. Amma qaydanda reklamdan üzrə canlı olmayacaqdır. Sən yemək yiyirsən. Yenə canlıdır, özü buradadır. Bir, nəsə bir xırda bir şey. Bəlkə...
Nə istəyirsən? Nə ürəyindən keçir gəlsin. Ağır olsun. Bəlkə bir qaraçı havası eləyəsən. Qaraçı, gələk qaraçı. Onu gələk öhləyək. Yaxşı, onu da keçdik. Buyuracaksın. Telefona bayağıdan mesaj gelir. Gör Zulya dayan. Sarışın kız olmalıdır, kıvırım saç. Az kodda değil. Odu. Ne çok vakti bezleri beyim hanım. Aynı bizim aşkım, ölürüm senden ötürü. Gece görüşelim. Yine ele yazı. Sen mi aynı ile bakırsın? Nece bakırım ki? Error 404. Ha kız benim senden halvet işim olsa hiç imkan veririm. Sen onu okuyasın. Sen benim zamana bir tane lezzetli cevap yaz. Ne yazayım? Öyle şey yaz yok yanında cızız eylesin. Evde de böyle değil yoksa. Allah'ım olsun, onu nətər yaradırsa o obrazı. Adam elə bilir ki, elə bu həyatda da belədir. Mikrofona zəhmət ol. Qaça qıdaq deydi. Yox, həyatda tam əksidir. Vallahi inanmıram. O obrazı nətər beynimə hopubsa onun da. Mən inana bilmərəm ki, o həyatda da elə nəsə bir şey yoxdur da. Yəqin ki, yaxşı aktördür deyə əli olunur. Yox, tam əksi deyə bilmərəm özüm haqqında ki, tam əksiyəm. Amma da... O dərəcədə də o dərəcədə də yəni o dərəcədə dərsən. Uyğunluqlar var, ola bilər hə. Uyğunluğu birazdan deyərsən, hansılardır uyğunluqlar, hansı xarakterdir. Zülfiyə xanım, xəbəriniz varmı?
dertinden senin derdinle. Çöllere düşmüşem haberin var mı? Çıkabilmeyirem el arasına. Dillere düşmüşem haberin var mı? Senin hasretinden senin derdinle. Çöllere düşmüşem haberin var mı? Çıkabilmeyirem dost arasına. Düşmüşem haberin var mı? Son gidişin bir yıl oldu sevgili. Saraldı gül rengim soldu sevgili. Ah bize dile yolu sevgili. Yollara düşmüşem haberin var mı? Son gidişin bir yıl oldu sevgili. Saraldı gül rengim soldu sevgili. Bize de ne yoldu sevgili? Yollara düşmüşem haberin var mı? Sen Kerem kimi? Küllere düşmüşem haberin var mı? Ahır gözlerinden yaşım sel kimi? Keçir ömrümüzden iler yel kimi? Sen esli olmuşsan ben Kerem kimi? Küllere düşmüşem haberin var mı? Ay sevgilim borandasan gardasan. Yazadasan dardasan, gözleyirem yollarını hardasan. Dillere düşmüşem haberin var mı? Ay sevgilim borandasan gardasan. Bilmirem ki azadasan dardasan. Gözleyirem yollarını hardasan. Dillere düşmüşem haberin var mı? Düşmüşem haberin var mı? Dillere düşmüşem haberin var mı? Yaşa, yaşa, yaşa sənətkar. Züfe xam, neçə il olar səhnədəsiz? Bir 30-u keçib. 30-u keçib bəli. 30-u keçib. Niyə? Mən 14 yaşımdan ilk səhnədə. Niyə deyirəm 30-u keçməyini? Çünki o vaxt heç sizin ağlınıza da gəlməz. Heç yadınızda da olmaz. O vaxt siz tanınırdınız. Təxminən elə 30 ildən 30-dan da biraz bəlkə də artıq olar. Mənim atamgil sizin evdə olublar. Ya, hə, hə, yol gəliblər. Yol gələndə qardaşımdan atam gəlib sizə düşüblər, qonaq kimi qalıblar sizin həyətinizdə. Ondan sonra gəliblər evə, bizə Şuşaya qayıdıblar. Birinci dəfədir mənim. Hə, hə, siz onu heç bilmirsiniz. Siz onda da təzə-təzə toylara gedirmişsiniz. Yəni təzə-təzə də belə deyək də. Təzə-təzə tanım deyirmişlər filan. Bir Zülfiyə aşıq var falan. Gəliblər sizin qapıda olublar. O vaxt o gəlib danışırdı. Qardaşım da o gün həm söhbət elədi, birdən yadıma düşdü. Ki o dedi ki, bəs getmişdik bir dəfə Zülfiyə xanımın evində olduq. Ordan sonra gəldik Şuşaya. Belə bir xatirəsi var. Danışırdı həmişə. Yəni mənim o vaxt yadımdadır ki, bizim evdə çox qonaqlar. Hə, hə. Yəni çox belə bir sən nəfər qapı olubdu. Yəni belə rahat insanlar olub da bu ünvana. Hər kəs qonaqlı qaralı. Hə, qonaqlı qaralı. Yəni elə ailələr var axı. Hətta bax bizim onu deyim ki, o vaxtı başqa rayondan bizim kəndimizə müəllim gəlirdi. Mən yadıma gəlmir, amma Düz Qırıqlı kəndindən bir xatın müəllimə olubdu. Onu təsəvvür edin ki, hamı deyib bizim evdə qalsın, bizim evdə qalsın. Baxmayaraq ki, bizim evdə 8 uşaq var, amma bu müəllimə deyib ki, mən bunlarda qalacam. Hə. Yəni bizim ev həmişə elə bil
Sanki, nə bilim, bu çox qonaqlar gəlib. Elxan Ocaqov vardı, keçmiş Muska Medianın direktoru olubmuşdu. Elxan mənim bir dəfələrlə bizim evə gəldi. Mən balaca uşaq idim, təzə qıza saç almağa başlayırdım. Yəni onun eşqinə həmişə gəlirdilər. O vaxt Gülnigar rəhimli idi. Zübə xanım, evinizin aurası gözəl olubdu ona görə. Yox, bir də bilsən əsərdir. İnanın, indi burada da belədir. Və burada da belədir. Və bizim orada hələ özümlə çanımızda bir hoş gəlirsiniz. Uşaq gedək ora. Bizim bir otağımız var. Qızlar onun adını nə qoy? Biz birdən Pəri Məclisin qızları yığılır, birdən müğənnilər zatlar yığılır ora. Adını qoyublar. Bizdə Gürcü adı qoymuşdu bizdən qabaq işlədən adam. İndi adını bizim ocaq eləmək istəyir. O qədər dedilər ki, bura bizim ocaqdır, bizim ocaqdır. Axır qərarımıza gəlib ki, onun adını dəyişdirək, bizim ocaqdır. Amma gəlin bir şey etiraf eləyək ki, orada yaşayan, bilmirəm, indi orada çalışırsınız, gününüz orada keçir. İnsanın aurası da ora hopur da. O sizin auranızdır. Allah onu da deyilər. Mən orada olmayanda, mən tanıdığım insanlar heç biri gəlmir. Elə zəng gəlirlər özümə orada salma. Deyirəm ki, hə, onda gəlirik. Adını qoyunuz Zülfiyyə xanımın ocağı. Yox, elə bizim ocaq. Zülfiyyənin ocağı. Zülfiyyənin ocağı da. Qoy adla tanınsın. Elvin, bu afətlə bir duetiniz adınız olub sizin. Afətdə də var axı səsiniz. Var, falset oxuyur belə arada. Amma püstöy, yəni belə deyim də, qulaq eşitməyi var, tanallığa, yəni... Musiqi duyumu var. Musiqi duyumu var. Bəl fikirləşməmişsən, məsələn, Ərarvat qədərin anını oxuyasınız. Yorar ki, mənim zavrı. Niyə? O studiyadakı, studiyada hər şey səliqəli olmalıdır, da, belə deyim, o tanallığa düşməkdir. Ümumiyyətcə, o şey, yəni istədiyimi ondan almaq üçün... Çətin olar. Çətin olar, həqiqətən. Qırışar var. Amma günaylə biz girib bir dəfən oxuyur, çıxır. Siz qırışlar. Necə, sonuncu dəfə elə final yağının reklamlarına çəkilmişəm, yeri gəlmişkən. Məndən soruşun, deyəcəklər qız özünü tərifləyir, onun sözünə görə cavab verir. Amma yəni özünü tərifləmək üçün lazım. Valla deyirəm, niyə deyirəm ki, deyirəm, bir dəfənə girdi, oxudu, çıxdı. Səs yazmada hamı şoktaydı. Hələ mənə deyirlər, o sənin səsindir. Olur da. Deməli, nəvən bəxtin gəlb ilə qapını iki dəfə döyüblər idi. Zahar, sən aç. Sən aç, ləzzətli bir qonağımız gəlir. Ümumiyyətlə, evdə qonaq qəbul eləməyin. Zülfiyyə xanım söylədi ki, biz tez-tez qonaq qəbul edirik. Bu, artıq sizin məkanınız var orada. Zahurla günaydın. Günəy xanım, maşallah olsun. Günəy xanım yenə yaradıbdır, yaratdığını. Moruq kek haos. Sağ olsun. Mənə maraqlıdır, məşhurlardan kimi evinizdə qonaq qəbul etmişsiniz? Əslində, subay olan vaxtlarda çoxları gəlir etdi. Sonra eşitdilər ki, Elvin evlənir. Vaho! Yəni, sonra getmək olmaq. Afət cəmatın ələyəqin yığdı evlənir. Geçən sifir açacaq. Yox, doğrudan subay baxdı. Həm də açığı belə deyim də, bu pandemiyadan dolayı, yəni insanlar bir-birinə artıq evinə getmək məsələsi də biraz azaldı. Amma evimiz deməzdim ki, qonaqlı qaralı deyil. Yəni, orta. Yaxşı, evlənəndən sonra ən son gələn məşhur kimi olub? Qoy, bu sualı belə deyək. Ən son gələn məşhur... Onu bilirəm ki, evlənəndən düz ta bugünə qədər. Teymur Əmra, salamlayıram Teymur müəllimi. Biz də salamlayıram. Hər gün, abala, bir dir yeri, bir yurdu bu deyilə. Nə olar, bir gəlin, bir mama ilə görüşür. O, əvvəllər gəlirdi, qalırdı bizdə. Mamamla münasibəti, atamla münasibəti, yəni bir-birləri xətini çox silir. Nə olar, deyir, nə olar ki, deyir, Buradan salamlayıram. Evdə olanda da elə deyirsən. Əsuslar olsun ki. Əsuslar olsun ki. Elvindən bir etiraf gəldi. Niyə? Teymur Məhmudan salamlayırıq bizim görkəmli sənətkarımızı və Azərbaycanda böyük bir nəslin yetişməsində böyük zəhməti olan bir sənətkardır. Allah ona can sağlığı versin. Onun səsi qoy, hər zaman gəlsin. Valla, bəzən gedirsən, bir dənə restorana gedirsən, otursan, görsən, həzin səsi ki, adamın qulağına bulaq kimi axırı belə ləzzət edir və fəxr edirsən ki, nə yaxşı belə sənətkarlarımız var. Mənim Teymur müəllim, o qədər xətirəm çox istəyirəm, sənətə qalsan bir kənara. Bu dönəmlərdə bir balaca çox çətin bir dönəmlərdən keçir Teymur müəllim. Allah Taala çox-çox kömək olsun Teymur müəllim. Biz də bir tələbəsi olaraq, tələbələri olaraq əlimizdən nə gəlirsə əsirgəmirik. Allah can sağlığı versin. Allah can sağlığı versin. Cövdə, səndən bir mahnı işidək. Mahnı? Şoka düşdü. Niyaz. Niyazın səsi var. Bilirəm. Var. Var mı səsi? Var. Sizin də var.
Yoxdur, onun yoxdur, sizin var. Bir zimzime elə də, görək nədir. Emin gəl də piyanonamı, bu cürə piyanonamız budur. Bəlkə bərabər nəsə. Cövdət deyəcəm ona, mən başqa deyə bilmərəm. Mən ona başqa deyə bilmərəm, incim ana. Necə məsələ? Evdə hərdən olur, çaşıb cövdət deyirsiniz sizdə. Yox, mən elə məşin yaz deyirəm. Mən onun yaz kimi tanımışam. Nə mansın? Bir dənə özüm bildiyim şey. Qoy görək nəyi istəyir o. Sən bizə təbiət oyananda yalan. Sən bizə təbiət oyan, sən bizə təbiət oyananda. Çox zor oldu. Lalələr al rəngə oyananda gəl. Sevənlər atar ah dənin daşını. Görüşüb sevinclə dayanan da gel. Görüşüb sevinclə dayanan da gel. Çok zil gördüm bir şeyi. Gel bizim dağlara, gör ne güzeldi. Derin var da sensin. Özü şoka düştü, dersen ardım bu sefer sensin. Yeah.
ki hayatında artık ben varam. Her yeni güne senle başlasam, çünkü hayatımda sen varsan. Her güne yeniden ben de oyansam, çünkü hayatımda artık ben varam. Her yeni güne senle başlasam. Bal səsimizi, bal səsimiz, bal səsimiz. Maşallah olsun. Mənə bilirsən nə vaxt sənətçi də xoş gəlir. Biz heç kəs inciməsin. Amma bax Zülfiyə xanım kimi, Könül xanım gəlin ailəsi kimi, məsələn iki övladları var, baxmayaraq ki gənc ailədirlər. Bizim Afət gəli, Elvin gəli kimi. Yəni tam olanda, həm ailə tam olanda, həm sənət tam olanda bu bir başqa cür gözəl olur. Bu bir başqa cür sevilir. Bayaq Elvin dedi ki, mən əslində bir söz deyim sizə. Bayaq söylədin ki, xalq tərəfindən də gözəl qəbul olunur. Ailənin də sevilməkdə çox böyük önəmi var. Ona görə də mən bayaq o seçim söhbətini elə belə eləmədim. Yəni bu seçim də çox vacibdir. Allah xoşbəxt eləsin. Allah hamı xoşbəxt eləsin. Allah sizin ailənizi qorusun. Çox sağ olun. Nə oldu? Yox, deyirəm ki, görün bayaqlarım dedi bir şey dedi. O yadında ürəyimdə qalıbdı. Orada dedin ki, o Cövdətdən səndə nə var? Ata anası ilə. Yox, o baxımdan demirəm də. İndi o pisliyi eləmək o vəziyyətə uyğundur. Heç kim bilmir o vəziyyətə düşsə. Toyuna bir həftə qalmış nişanlını götürüb qaçsalar. Heç kim bilmir nə edəcək. O heç, o aydın məsələdir. Sadəcə öz xarakteri olaraq. Məsələn, o ata anasını adından çağırır. Mən qələt edirəm. Mən ata anamı adından çağırmıram. Atamla mənim aramda xüsusi bir pərdə var ümumiyyətlə. Məsəl üçün mənə adı qucağıma uşağı onun yanında qucağıma götürmürəm. Bizdə elə adət var, mən də o adət saxlayıram. Yəni, çalışacağım ki, o adət də davam eləsin. Hə, Cövdətlə mənim fərqli və oxşar xüsusiyyətlərimdən danışırıq. Deyir ki, atamın, anamın adını, məsələn, Cövdət ata-anasının adını adı ilə çağırırdı, amma mən həyatı bunu eləmərəm. Yəni, uşağımı qucağıma deyir, atam yanında çalmamışam deyir. Sən də o təzə gəlinlər kimi danışdın, ilk önək gəlinlər, qaynatan yanında qucaq uşağı alamayanlar. Mən eləyəm də, mən biraz konservativ adamım, amma Cövdət innovativ adamım. İnnovativ də, o da. Amma oxşar cəhətimiz odur ki, mən də biraz çılğınam, indi bilmirəm o hiss olunur, olunmur. Olunur, olunur. Mən də həyat tez özümdən çıxıram, əsəbləşirəm. Sadəcə indi niyaz olaraq özümü sıxıb boğa bilirəm, indi Cövdət də elə xarakterdir, özünü sıxıb boğa bilmir. Adətən hansı hallarda hisslənirsən, məsələn, nəyə daha çox? Eyni şey iki dəfə, üç dəfə deyəndir. Sən deyəndə. Axı, mən demişdim, ay bala, mən dedim axı sənə, mən dedim axı, mən dedim, mən dedim, mən dedim. Hansı həddə qədər gəlir? Evdə heç nə sınmayıb indiyə qədər. Ən azı, yenə şükür Allah. Yenə şükür elə o gözə görünməzə. Ora qədər gedib çıxmayıb da, o abu havaya gəlib. Məncə bir ailə sevgi üzərində qurulubsa, bayaq Niyaz bəy özü söylədi ki, teatrda görüb bəyənib öz xanımını, Könül xanımı. Məncə elə şeylərə heç ehtiyac qalmır. Bəs mənə maraqlı Könül xanım nəyinə görə sevdi onu? Yəni, nə cəlb elədi sizi? Nə diqqətinizi çəkdi? Təzətlədim, mən onu sevmirdim, qəbul eləyəm. Ürəyi görməkdən ötürü nə lazım? Biz bir yerdə diram axtamaşı oynamışıq. Biz uzun müddət bir yerdə məşq eləmişik. O, hamısı önəmli faktlardır. Həm də Könül xanım rejissordur, məndən bir mono tamaşa hazırlamışdı. Bəli, tamaşa da hazırlamışdı. O, tamaşanın hazırlanma prosesi də elədir ki, istər-istəməz... Yaxşı, onda da qarşı tərəf səni görür də ki, sən nəsən ya. O da yavaş-yavaş... Yarandı da, yəni xəbərimiz də olmadı. Zaur, sax qızımı uğurladı. Yarandı deyilir, sax qızımı uğurladı. Sax qızını uğurladı, axır ki. Amma nə yaxşı ki uğurladı, o iki gül balalarınız var, Allah qorusun. Məni həmişə bir sual maraqlandırıb o seriala baxanda ki, oradakı Cövdət obrazı, yəni hamını bir-birinə qatır da, elə yollarla qatır ki, heç orada onun yaxınlarının belə bundan xəbəri olmur. Həyatda necədir, Niyaz? Valla, mən əslində... İndi deyəcəm, amma səhv başa düşməyim. Mən çox istəyərdim Cövdət kimi oğlum. Çünki onun o tez bazar fikirləşməyi, anındaca nəyisə o rəflərə düzməyi ki, bu burada, bu burada, bu burada, hər şey yerində və çox rahat hərəkət eləməyi. Çox məntiqli addımlar atmağı, çox məntiqli addım, uzaq görən addım. Mən məsəl üçün onun elədiyinin, nə bilim, 50%-ini eləsəm, mən bax belə gəzərəm ki,
Baxan kimi deyəcək ha, bu elib bunun nəsə işi var. Bu bunun işi var. Amma o çox rahat, çox sərbəst. Elə olmaq istəyərdim. Çünki o həyatda insana kömək edir. Amma mən biraz uşaqlıqdan əzvay olmuşam da elə ki, hə, elə. Sonradan amma bu cövdət xarakter mənim içimdə də nələrisə dəyişir. Dəyişirmi? Əlbəttə o insan özündən özü hiss edir. Demək onda Rövşən İsaq səni və Şeyx, nədir, Elxan ssenaristləriniz də səni səndə daha başqa xarakterlər, başqa hansısa xüsusiyyətlər formalaşdırırlar. Ki, yəni bundan sonra belə ol, belə olmaq lazımdır. Bilirsən niyə? Çünki bütün vəziyyətlərdə bir həyat məktəbi olur. Sudan quru çıxarmağı bacarır da hər zaman. Biz o obrazda görürük, o serialı izləməyən yoxdur. Hər zaman nə olursa olsun, hansı hadisə olursa olsun kənarda qalır. Sanki bu hadisəyə heç aidiyyəti yoxdur, amma əsas səbəbkar, əsas baiskar da elə məhz orada siz olursunuz. Amma fikirləşdik ki, məsəl üçün, Cövdət indi o vəziyyətə düşməyib, amma həmin ağılda insandır da. Bunu qoy, nə bilim, məsəl üçün, istənilən sıfırdan başlamış bir biznesin üstünə, o nələr eləyə bilər? Həmin ağılla, o düşüncə ilə ki, bunu bura, bu menecmenti gözəl bacarar. Həyatda dolanışığın nətərdir? Teatrdan. Teatrdan aylıq maaş alır və serialdan da əlavə elə. Belə deyim ki, super deyil. Amma xanımınız da işləyir də. Hal-hazırda çalışırsınız kəndi xanım. Yəni, öz eviniz, öz eşiyiniz varmı, yoxsa? Dediyim kimi, atam neçkidir, deyəm, bizə ev veriblər, atama ev veriblər, elə Lökbatanda qalır. Lökbatanda qalırlar? Mən 106-nı qıtarmışam. 106-nı, mən bibim orada müəllimə işləyir, fəxri müəllimə. Aa, nə yaxşı. Mən də 166, biz də sizdən yuxarıdakı məktəbdə. Deməli, onda bir torpağın, əslində hamımız Azərbaycanın yetirməsi, amma indi bizə daha doğmadı, orada dünya. Orada dünyaya göz açmışsınız onda. Mən orada doğmuşam. Aa, nə gözəl. Ay, çox xoş oldu bugün. Bizə çox bugün, xoş oldu, doğrudan teşəkkür edirik. Doğrudan. Elvin, var olasınız, Afət çox sağ olun. Bu cür ailələri xanım, bir araya toplayabildik. Nə xoş bizə. Sağ olun. Niyaz, minnətdaram. Allah hamımızın ailəsini qorusun, bütün ailələri qorusun və sonda istəyirəm Zülfiyyə xanım. Biz bu günümüzü qanlarınla tarix yazan şəhidlərimizə borçluyuq təbii ki. Bəli. Mən elə buradan bizi hal-hazırda Namazov Talih Zülfəli oğlu Akstafanın böyük qışlaq kəndindən onun ailəsi izləyir və sizə salamlarını göndərir. Biz də qucaq dolusu salamlarımızı. Onun demək gələn ayın iyulun 28-də cənnətdəki ilk ad günü olacaq. Şəhadətin mübarək deyirik əziz şəhidimizə. Və Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Allah millətimizi, dövlətimizi, ordumuzu qorusun. Amin inşallah. Amin inşallah. Buyurun. Buyurun.